ağzım var. Sağdan kalbimdeki hasretim mi? Beni yaşatan ay ikinci bölük. Uzakta olan kurbetim mi? Karayim Nami, sen bir kameraya salla. Ölümünden sonra Instagram'a yazacağım. Bu videoda gördüyünüz yiğidlərin bir neçəsi Qarayev Namiq kimi şəhid olub. Onlardan biri də 1993-cü il 28 yanvarda Gədəbəy rayonunun Nova İvanovka kəndində doğulan Əliyev Məmməd Cahangiroğludur. Bu, dağ kimi ailənin yeganə oğul övladı olan Məmməddən geriyə qalan xatirələr o qədər qürur vericidir ki, 100 illər də keçsə, bu xalq onları unutmayacaq. Məmməd də ali təhsilini başa vurduqdan sonra diplomunu bir kənara atıb xəyallarının arxasınca qaçanlardandır. Xüsusi təyinatlı qüvvələrin baş leytinantı Məmməd Əliyev haqqında ailəsi danışır. Həm də fəxirlə, qürurla. Mən danışanda, mən birdən köyrələndə deyirdi, sən ürəkli anasan, heç vaxt dağılama, atama telefonu vermə. O çox köyrəkdir. Amma oğlum belə də baxanda salamat da qayıdıb gəlsə. Yenə də müharibə olsa, yenə də göndərərdim. Düşmən bizi tapdalamasın. Mənə deyirdim, silah versinlər, mən kəndi gözləyəcəm. Ax mənim deyirdi qururlarım. Allaha and olsun elə deyirdi. Ax mənim qururlarım, çıxma kənddən. Kimin alnına nə yazılıb, ana onu görəcək. Qanım vətən uğrunda, ölsəm də halal olsun, amma ağlama dalımdan çox. Hey bunu deyirdi. Oğul nədən ötər? Düşmən çəpəridir oğul. Oğul düşmən çəpəridir. Valla fəxr eləyirəm. Ona görə ki, əyilmədi, südün balama halal olsun. Ələməyimiz, atasının ələməyi, hamısı balama halal olsun. Mən oğluma deyirdim, deyirdim, sən evin bir oğlusan, getmə, ayrı məsələ bir işdə işləyə bilərsən. O deyirdi, yaxşı sən getmə, mən getməyim. Bə vətəni gəlib əlimizdən alırlar, özümüzü dəvir Yunus alırlar. Bə, kim geçsin? Hamımız gizlənək, bə, qabağa kim geçsin? Uşaqlığından 96-cı, 97-ci ildə mənim uşaqlıqda çox yaxşı yadımdadır. Bizdə burada kənddə var idi, hərbi hissələr. Hər sabah Rəstova döv əsgərlər oxuyurdu mahnı. O balaca uşaq idi, 3 yaşı var idi. Hər gün paltar əynində olsun ya olmasın, balkona çıxır, onlarla baravar oxuyub qaydardı. Hər gün, bir gün olsun, o günü yaddan çıxartmırdı. Uşaqlanda həmişə rəsimlərində də ancaq tanklar, top, əsgərlər, akoplar. Atam, anamgil heç vaxt istəmirdi ki, hərbi hissəyə yönəlsin. Çünki evin tək oğluydu, iki bacının bir qardaşı idi. Ancaq o seçim oydu, sevdiyi oydu ki, ora gitsin. Bəzən gəlirdi bizə, saatla da olsa qonaq kimi. Çox olmurdu evdə. Orada nəsə bir qarşılıq da işsə, hər harda. Axırıncı dəfə generalımızın vurulduğunda belə obskaya gəlmişdi, evdə qaldı. Eşitdi ki, onun vurulduğuna çox pis oldu. Çörək yedi yerdə, o heç vaxt ağlamazdı. Mamam danışdı ki, yeməyin içinə gözünün yaşı töküldü və durdu, getdi. Məmməd Əliyevlə fəxr edirəm. Azərbaycana layiqli evlad olub. Atasına, anasına, ümumi kənddə, rayonda tanınmış bir evlad olub. Mən özüm 92-ci ildə gedən döyüşlərdə iştirak edilmişəm, baş kəndin alınmasında. Məmməd də bizlərin yolundan davamçı oldu. Bugünkü gündə ruhu şad olsun. Fəxr edirəm ki, belə bacı oğlu yetişib xalqımız üçün, vətən üçün. Bütün Azərbaycanın fəxri Məmməd Əliyev oktyabrın 2-si düşmənin xeyli sayda itki verdiyi döyüşdə şəhidlik zirvəsinə ucalıb.